Mərkəzi Gömrük Hospitalına ağır vəziyyətdə daxil olan xəstə, ümumi cərrahiyyə uzmanı doktor Niyazi Eminov COVID-19 xəstəliyindən müalicə olunaraq sağalıb. Koronavirusdan sağalan xəstə bugün evə buraxıldı. O, Mərkəzi Gömrük Hospitalında müalicə aldığı müddətdə göstərilən xidmətlərin keyfiyyətindən danışdı. Azərbaycanda koronavirusla müalicə tədbirləri doğrudan da çox yüksək səviyyədə həyata keçirilir. Tibbi olaraq çox ağır vəziyyətdə olub, ölüm təhlükəsi yaşayan birisi olaraq yenidən ayağa qalxıb sizin önünüzə çıxıramsa, bu bizim səhiyyəmizin inkişafının göstəricisidir. O, sağlamlığına qovuşduğuna görə dövlət başçısı İlham Əliyevə birinci xanım Mehriban Əliyevaya dərin təşəkkürünü bildirdi. Müalicəmin təşkilində yaradılan şəraitə görə, bu işin təşkilində yardımına görə, öncəlikli olaraq ölkəmizin prezidenti İlham Əliyevə, birinci xanım Mehriban Əliyevaya, əmək olan hər kəsə çox təşəkkür edirəm. Həkim Tural Sadıqov hospitala daxil olarkən, Emin Niyazovun vəziyyətinin kritik ağır, ağciyər zədələnməsi, 86% saturasiya ilə reanimasiyaya daxil olduğunu bildirdi. Pasiyentimiz Mərkəzi Gömrük Hospitalının reanimasiya şöbəsinə köçürülmüşdür. Köçürülən vaxt ümumi vəziyyəti kritik ağır, xəstə huşu medikamentoz sedasiya, 100% oksigen dəstəyində 86% saturasiya ilə reanimasiya şöbəsinə qəbul olunmuşdur. Həkimlərin, reanimatoloqların, digər bütün Gömrük Hospitalının komandasının səyi, intensiv müalicəsi nəticəsində ekmo qoşulmağa ehtiyac duyulmadan müsbət dinamika əldə olunmuş müalicəsində və xəstə 24-də 9-cu ay tarixdə süni tənəffüsə ayrılaraq süni tənəffüs aparatından ayrılmışdır və stasionar şəraitdə müalicəsini davam etdirmişdir. Hal-hazırda xəstəmizin ümumi vəziyyəti kafidir, stabildir və xəstə müalicəmizin həkim yoldaşımız müalicəsinin davamı üçün ambulator şəraitdə müalicəsinin davamı üçün evə göndərilir. Qeyd edək ki, Niyazi Eminov sentyabrın 10-da koronavirusa yoluxub. O, ilkin müalicəsini ev şəraitində alıb. Vəziyyət ağırlaşdığından əvvəlcə sentyabrın 16-sında yeni klinikada, daha sonra Mərkəzi Gömrük Hospitalının reanimasiya şöbəsinə yerləşdirilib.